Bu yıl NASA könüllülərdən ibarət qrupla Marsdakı həyatı simulyasiya etmək üçün yeni layihələrə start verəcək. Layihələr bir il müddətində davam edəcək. Proses çərçivəsində Qırmızı Planetin 3D printerlə çap edilmiş bir hissəsində 4 nəfərdən ibarət qrup üzvləri yaşayacaq. Maraqlıdır. Gəlin birlikdə izləyək. Bura 3D printerlə çap edilmiş Marsın bir hissəsidir. Bu yay NASA könüllülər üçün Qırmızı Planetdəki həyatı simulyasiya etmək məqsədi ilə layihəyə start verəcək. 3 missiyadan ibarət olan proyektin əsas məqsədi gələcəkdə insanların Marsa göndərilməsinə hazırlıq olacaq. Biz seçdiyimiz komanda ilə 3 il davam edəcək bir sıra missiyalar planlaşdırırıq. Onlar burada yaşayacaq və təcrid olmuş vəziyyətdə olacaqlar. Onlar həmçinin Marsın səthində gözlənilən fəaliyyətlərə bənzər fəaliyyətlər həyata keçirəcəklər. Eksperimental qrup üzvləri 2 vanlı otağı, ferma, tibb məntəqəsi, İstirahət zonası və bir neçə iş otağından ibarət 160 kvadrat metrlik evdə yaşayacaqlar. Bununla yanaşı könüllülər simulyasiya edilmiş kosmos gəzintiləri, yaşayış mühitinə qulluq, məşq prosesi və məhsulun becərilməsi də daxil olmaqla müxtəlif fəaliyyətlər həyata keçirəcəklər. Onlar missiya zamanı burada müəyyən fasilələrlə məhsul yetişdirmək imkanı əldə edəcəklər. Bu ərazidə müxtəlif göyərti növləri, tərəvəz və digər məhsullar yetişdiriləcək. Marsa mümkün qədər yaxınlaşmaq üçün könüllülər resurs çatışmazlığı və avadanlıqların nasazlığı kimi problemlərlə üzləşəcək. Könüllülərin adları hələlik məlum deyil, lakin komandanın astronavtlardan ibarət olmayacağı artıq məlumdur. Qeyd edək ki, bu layihənin ikinci missiyasının 2025-ci, üçüncü və sonuncu missiyasının isə 2026-cı ildə start götürməsi nəzərdə tutulur. Raya Ramazanova, Aytən Şükürova, ITV Xəbər.